Əziz mömin qardaşlar və möminə bacılar, bugün İslam aləmində, daha doğrusu bu gecə İslam aləmində iki böyük hadisəni bayram edir. İslam iki böyük hadisəni bayram edir bu gecə. Birincisi, bugün Etibar qardaşımız da qeyd elədi, bu gecə iki dünya xanımı Həzrət Fatimə Zəhra Salamullah Aleyhanın mübarək doğum günüdür və ikincisi də yenə də həmin eyni zamanda o xanımın mövludu ilə əlaqədar bütün müsəlman ana və bacılarımızın bu günlərin bayramıdır. Analar bayramıdır, qadınlar bayramıdır, qızlar bayramıdır. 8 mart yox, bax bu gecə, yəni sabahki gün bizim əziz analarımızın, bacılarımızın inşallah qadınlar bayramıdır. Və eyni zamanda da bugün daha bir mövludumuz da var. Bizim əzizimiz, canımız, ciyərimiz bu məscidin bugünkü günə gəlib çatmasında müstəsna rolu olan bizim əziz babamız, Ağakərim babamızın da Allaha şükürlər olsun ki 94 yaşı tamam oldu. Mən öz adımdan, sizin adınızdan, bütün qardaşlarımızın, bacılarımızın adından Ağakərim babamıza təbrik edirəm. Ağakərim baba, Allah sənə uzun ömür, Allah bərəkətli ömür, sağlam ömür nəsib eləsin. Allah səni bu məsciddən əski eləməsin. Allah səni bizim axsaqqallığımızdan, başımızın üstündən heç zaman əski eləməsin. Sən bizim üçün yaşıl işıqsan, sən bizim pasportumuzsan, sən bizim məscidin gülüsən, nurusan, axsaqqal olmayan yerdə bərəkət olmaz, din bərəkət olmaz. Allah səni bu məsciddən əski eləməsin. Allah səni bizə, biz də sənə çox görməsin inşallah. O gün olsun, yığışaq burada, yenə də Fatimə Zəhranın mövludu günü sənin yüzülliyi qeyd eləyək inşallah. Nəticələrin tortuvu gətirsin Allahın köməyi ilə inşallah. Balaca Ağa Kərim gətirsin sənin tortuvu Allahın köməyi ilə. Mən bütün müsəlmanları təbrik edirəm bu bayram münasibəti ilə. Həzrət Fatimə Zəhra Salamullah Əleyhanın doğumu ilə əlaqədar, mübarək mövludu ilə əlaqədar müxtəlif tarixlər qeyd olunur, amma onlardan ən məşhuru budur ki, Əbu Bəsir İmam Cəfər Sadiq əleyhissalamın dilindən nəql edir ki, "Vulidat Fatimatu fi cəmadil axirə əl-yəvmil 20 minhə, sənətə 50-40 min məvlidin nəbi, fəəqamət bi Məkkətə 8 sinin, və bil mədinəti 10 sinin." Yazır ki, Cəmadül axir ayının, yəni Cəmadül sani ayının 20-si, sabahkı günə təsadüf edir. 20-si Peyğəmbərin beysətindən, Peyğəmbər Peyğəmbərliyə çatandan 5 il sonra Məkkə şəhərində dünyaya göz açır, cümə günü. Məkkə şəhərində dünyaya göz açır və Peyğəmbərin bu zaman 45 yaşı var idi. Və Həzrət Fatimə Zəhra Salamullah Əleyha 8 il Məkkədə, 10 il isə Mədinədə yaşayıb. Biharül Ənvar kitabının 25-ci cildinin 16-cı səhifəsində yazır ki, Əziz İslam Peyğəmbərimiz Həzrət Muhammed Mustafa öz əmsi Abbas ibn Əbdülmüttəlibə buyurur ki, öz əmisinə buyurur ki, əmican, mən, diqqət edin, xahiş edirəm, Peyğəmbər əmisinə buyurur, əmican, mən, Əli, Fatimə, Həsən və Hüseyn, biz bir bulağıq, biz bir bulaqdanıq. Hələ yer, göy, cənnət, cəhənnəm xəlq olunmamışdan, kainət xəlq olunmamışdan, Allah heç nəyi xəlq etməmiş, o bütün bunlardan öncə Allah Taala bizi öz nurundan yaratdı. Birbaşa Allah öz nurundan kimi yaratdı? Bu 5 nəfəri. Peyğəmbəri, Həzrət Əli Əleyhissalamı, ciyər farəsi, qızı Fatimə Zəhranı və İmam Həsəndən İmam Hüseyn Əleyhissalamı. Allah nədən yaratdı? Öz nurundan, birbaşa olaraq öz nurundan. Biz idik ki, Allaha təsbih deyirdik. Biz idik ki, Allaha təqdis edirdik.
Ve bizden başka Allah'ı təsbih ve təqdis eden hele heç bir varlık yok idi. Ancak biz beş nəfərin Allah'ın nurundan, Allah bizi nur olarak yaratmıştı, öz nurundan. Elə ki, Allah təbarik teala xilqəti yaratmaq üçün, kainatı yaratmaq üçün iradə elədi, diqqət edin, Peyğəmbər buyurur, elə ki Allah xilqəti yaratmağını iradə elədi, mənim nurumu yararaq öz ərşini xəlq elədi. Allahın ərşi nədən yarandı? Peyğəmbərin nurundan. Peyğəmbərin nuru nədir? Allahın nurundan. Bəs mənim nurum Allahın nurundandır və mən ərşdən əfzəl və üstünəm. Ərşdən də əfzələm. Peyğəmbər buyurur. Sonra Əli ibn Əbi Talibin nurunu yardı, ondan mələkləri xəlq elədi. Bütün mələkləri. Kimdən? Kimin nurundan? Məvləl-Muvəhhidin, Əmir-Əl-Muminin, Əli ibn Əbi Talibin nurundan. Deməli, mələklərin nuru Əlinin nurundan, Əlinin nuru isə Allahın nurundandır. Beləliklə, Həzrət Əli mələklərdən də əfzəl və üstündür. Növbə gəldi, çatdı kimə? Həzrət Fatimə Zəhra salamullah əleyhaya. Və buyurur, və fataqa nuran nur və fataqa nur abnəti Fatimə. Allah Həzrət Fatimənin, mənim qızım Fatimənin nurunu fataqa yardı. Fə xaləqə və xəlq etdi kimləri, nələri? Minhus səməvəti vəl ard. Və Fatimənin nurundan göyləri və yeri xəlq elədi. Bütün göyləri və yerləri. Göydə olan hər bir şeyi və yerdə olan hər şeyi Allah Fatimə Zəhra salamullah əleyhanın nurundan yarattı. Fənuru səməvəti vəl ardı min nur ibnəti Fatimə və nuru Fatiməti min nurillah. Deməli, yeri və göyü nurunu Fatimə Zəhra salamullah əleyhanın nurundan yarattı. Deməli, yerin və göylərin nuru qızım Fatimənin nurundandır. Və Fatimənin nuru isə Allahın nurundandır. Və Fatimətu əfzalu min səməvəti vəl ard. Bəs deməli, mənim qızım Fatimə göylərdən və göylərdə olan hər bir şeydən və yerdəki olan hər bir şeydən yerdən fəzilətlidir. Həsən İmam Həsən əleyhissalamın növbə çatır. Həsənin nurunu, nurundan günəş və ayı yarattı. Allah İmam Həsən əleyhissalamın nurunu, nurundan günəşi və ayı yarattı. Həsənin də nuru Allahdandır. Deməli, Həsən günəş və aydan fəzilətli və üstündür. Hüseynimin nurundan isə cənnəti və oradakı huril-iyinləri xəlq elədi. İmam Hüseynin əleyhissalamın nurundan. Deməli, cənnət və hurilər Hüseynin nuru isə Allahdan olduğu üçün cənnət də, cənnətdən də İmam Hüseyn əleyhissalam fəzilətlidir. Diqqət elə düz. Bu hədisi kim nəql elədi? Peyğəmbər kimə nəql elədi? Öz əmsinə. Öz əmsinə nəql elədi. Əmsi Abbasana. Baxın, tarixə nəzər salaq, qadının dəyər qiymətinə baxaq. Tarixə nəzər salanda görürük ki, qədim xalqlarda, hələ çox qədimdə, hələ İslamdan da qabaq, çox qabaqlar, başqa xalqlar arasında qadından bir əmtəə kimi istifadə edirlər, bir əşya kimi. Hətta, çox üzr istəyirəm, hətta qadını verirdilər, heyvan alırdılar əvəzində. Yəni, görün, qadını nə qədər başqa xalqlara, bu günlərim qadınlara, ay siz qadınları belə neynirsiniz, filan eləyirsiniz, nə bilim nə, filan belə-belə söhbətlər eləyənlər, vaxtında özləri neynirdilər, qadınları bir əmtəə kimi, o Avropadır, o nə bilim qərbdir, filandır, məkandır, onlar qadınları bir əmtəə kimi istifadə eləyirdilər. Hətta heyvanla dəyişirdilər ki, yəni qadın bu qədər aşağıdır. Və İslamdan da öncə, İslam zühur eləmişdən də qabaq, bugünkü müsəlman dövlət ölkələri, bugünkü müsəlmanlar yaşayan bəzi ərəb ölkələri, onlar da neynirdilər? Qadını, o cahiliyyət dövründə, qadını bədbəxtlik rəmzi hesab eləyirdilər ki, qadın bədbəxtlikdir. Ona görə də neynirdilər? Uşaq, qız uşağı dünyaya gələn kimi onu ya diri-dirə bastırırdılar, ya da öldürürdülər. Amma İslam dini zühur eləməklə belə bir inamı, belə bir fantaziyalara son qoydu. Və İslam dini qadına böyük bir dəyər verdi. Həzrət Peyğəmbərimiz, Həzrət Muhammed Mustafa Allahümme salli ala Muhammed və ali Muhammed
Peygamber bu cahiliyyətlə mücadilə eləyə-eləyə, mübarizə apara-apara millətə, insanlara çatdırdı ki, qadın da kişi kimi bir insandır. Kişilər necə insansa, qadınlar da o cürə insandır. Kişilərin necə özlərinin hüquqları varsa, qadınların da o cürə özlərinin hüquqları var. Və heç kimin haqqı yoxdur qadını təhqir eləsin. Heç bir varlığın, heç bir kəsin haqqı yoxdur ki, qadını neynəsin, alçatsın. İslam və Quran tərbiyəsi ilə böyüyən Xədicə-i Kübra salamullahi aleyha, hanım Fatimə Zəhra və hanım Zeynəb-i Kübra kimi şəxsiyyətləri İslamın qadınlara verdiyi böyük qiymət və nümayiş elətdirdi. Yəni bu qadınlarla İslam bütün dünyaya car çəkdi ki, baxın bizim qadına verdiyimiz dəyəri. Baxın, qadın belə olmalıdır. Bütün əsrlərdə, istəyir bundan öncəki əsrlər, istəyir indiki 21-ci əsr, bundan sonraki əsrlər, qadınlar üçün örnək olmalı bizim üç qadınımız var, xanımımız var. Çoxdur, amma ən böyüyü bu üç nəfərdir. Xədicə-i Kübra, Fatimə-i Zəhra və Zeynəb-i Kübra ki, hamısından da üstün Fatimə-i Zəhra salamullahi aleyhadır. Bütün əsrlərə örnək və nümunə olacaq bir qadınlardır. Mərhum Şeyx Abbas Qumi Bəykül Əhzan kitabında yazır ki, Peyğəmbər Meyracda olanda hələ, Meyraca gedəndə, Meyracda Peyğəmbərə Allah Teala müjdə verdi Fatimə-i Zəhra ilə. Meyracda Fatimə-i Zəhranın müjdəsini verdi ki, ya Rəsulallah, bəşarət sənə belə bir qızın olacaq və adı da Fatimədir. Fatimə adını da Allah Teala özü qoyub. Və sonra buyurdu, Allah Teala Peyğəmbərə cənnət meyvələrinə qonaq elədi. Təzə almadan, orada xurmadan, filandan, məkandan, orada cənnətdə hansı meyvələr varsa Peyğəmbərimizə ikram elədi Allah Teala. Və buyurdu, sənin sülbünün mayasını bu meyvələrdən yarattım. Sülbünün mayası cənnətdəki olan meyvələrdən yarattım. Və Miraç hadisəsindən sonra Xədicə-i Kübra salamullahi aleyha Fatimə-i Zəhra salamullahi aleyhanı dünyaya gətirir. Ona görə də yazırlar ki, Peyğəmbər Əkrəm nə vaxt o cənnətin ətrini müştaq olurdusa, istəyirdi ki, cənnət ətrini iyiləsin, gəlirdi Həzrət Fatimə-i Zəhra salamullahi aleyhanı qoxluyurdu, iyiləyirdi. Həzrət Peyğəmbər Fatimə-i Zəhraya o qədər aşiq idi ki, hətta bu eşqi bəzi qadınların, Peyğəmbərin bəzi qadınlarını neynirdi? Qısqanclıq yaradırdı ki, sən niyə o qıza, Fatimiyə bu qədər əlaqə göstərirsən? Peyğəmbər buyurur ki, siz də mənim kimi Fatimənin məqamını dərk eləsiniz, siz məndən də artıq Fatimiyə müştaq olarsınız. Allah bizi Peyğəmbər və Ali Peyğəmbərdən ayrı salmasın. Allah bizi Həzrət Fatimiyə Zəhra salamullahi aleyhanın qapısından ayrı salmasın. Allah bizə ömür versin ki, Fatimiyə Zəhranın hər il xidmətçisi olaq. Allah bizə Fatimə Zəhra salamullahi aleyha xatirinə inşallah günahlarımızı əff eləsin. Nə niyyətə gəlmişsinizsə bura, inşallah Allah Teala bu gecəyə xatir, Həzrət Fatimə Zəhra salamullahi aleyha xatir inşallah niyyətlərimizi bərabərdə bir xeyr eləsin. Allah xəstələrimizə şifa versin. Allah evsizlərə ev nəsib eləsin. Allah borcu olanların borclarını qaytarsın inşallah. Allah subaylarımıza xeyirli, salamat, halal sütənmiş nəsib eləsin. Onlar da evlənsinlər inşallah. Allah İmam Zaman Ağanın zuhuruna təcil qərar versin. Allah əskər zabitlərimizi öz pənahında saxlasın. Allah qazilərimizə inşallah şifa acil inayət eləsin. Allah inşallah şəhidlərimizi qəni rəhmət eləsin. Allah axsaqqallarımızı, başda da bizim Ağakərim babamızı inşallah öz pənahında saxlasın. Allah bizi bir-birimizdən mehriban eləsin. Olunan duaların qəbulu üçün 3 ali salavat zikr eləyək.